Ərinə aldadan qadın xəyanət etdiyi kişinin evində ölüb. Milli Az haberlere istinadla bildirir ki, ərinə xalası gilə getdiyini deyərək evdən çıxan Nuray Ağ adlı qadın sevgilisinin evinə gəlib. O, bir neçə saat sonra ərinə küçəyə çıxma qadağasının başladığını söyləyərək xalası gildə qalacağını deyib. Qadın sevgilisi hamamdaykən ölüb. Kişi onun hərəkətsiz qaldığını görərək, qadının paltarlarını geyindirərək qapının qarşısına qoyub və polisə zəng edərək, burada bir qadının ürəyi gedib deyib. Hadisə yerinə gələn şəxslər qadının öldüyünü söylədikdə kişi hadisə yerindən qaçıb. O, polis tərəfindən saxlanılıb. Cütlüyün gizli sevgisi iş olunub.